Hörmətli valideynlər, əziz şagirdlər, hamınızı xoş gördük, xoş gəlmişsiniz. Bugün bilirsiniz ki, tələbə hazırlıq kursunun növbəti sınaq 2 birlik yarışmasında birinci, ikinci, üçüncü, o cümlədən keçirilən bu sınaq imtahanında fərqlənən şagirdlərimizi dəvət etmişik və onları diplomlarla, medallarla təltif edəcək. Və onu da deyim ki, tələbə hazırlıq kursu 3-cü ildə fəaliyyət göstərdiğine baxmayaraq bizim qısa müddətdə böyük uğurlarımız olmuşdur. Belə ki, yəqin sosial şəbəkələrdə bizim paylaşımlarımız olmuşdur. 658 bal yığan, 642 bal yığan, 632, 616 bal, yəni 600 bal keçib bizim xeyli şagirdlərimiz olmuşdur. Ona görə də mən də sizə yenə deyirəm, biz bu belə tədbirləri keçiririk ki, bizim o istedadlı qazanmış şagirdlərimizi tərtibləndirək və onlara daha da motivasiya verir və gələcək imtahanlarda daha yüksək nəticələr əldə eləsinlər. Və eyni zamanda bildirmək istəyirəm ki, bizim kursumuzda demək, dərslər siniflərdə 10-12 nəfərdən yuxarı olmur, məhdud sayda edirik, yəni içəri çoxlu bilirik ki, bu da çoxlu sayda şagirdin olmağı dərsin düzgün çatdırılmasına mane olur. Və yenə deyirəm, indi biz burada təltif edəcəyik, o cümlədən birinci yetmən şagirdlərimizə həm fəxrverman, medal, növbəti imtahan kuponu hədiyyə olunacaqdır. Bugün Bərdə hazırlıq kursunda şagirdlərin motivasiyasını artırmaq məqsədi ilə xüsusi mükafatlandırma tədbiri təşkil olunub. Tədbir çərçivəsində kursun vaxtaşırı keçirilən sınaq imtahanlarında yüksək bal toplayan şagirdlər fəxri fərman və medallarla təltif edilib. Kurs fəaliyyət göstərdiyi müddət ərzində bir çox uğurlara imza atıb. Burada təhsil alan gənclər Ada Universiteti, Polis Akademiyası və digər nüfuzlu ali təhsil müəssisələrinə qəbul olaraq kursun adını qürurla ucaldıblar. Tədbirdə iştirak edən valideynlər də kursun nəticələrindən razılıqlarını bildiriblər. Onlar övladlarının bilik və bacarıqlarının inkişafına göstərilən diqqət və məsuliyyətə görə kurs rəhbərliyinə təşəkkür ediblər və uşaqlarını məhz bu kursa etibar etdiklərini vurğulayıblar. Tələbə hazırlıq kursunun direktoru Məcid Məcid. Biz artıq 3-cü ildir ki, fəaliyyətdəyik. Biz fəaliyyət dövrü ərzində kifayət qədər yüksək nəticələr ortaya qoymuşuq. Bu nəticələrimizin təbii ki, səbəbi boş deyil. Nəticələrimizin səbəblərindən biri ən önəmlisi müəllim kollektividir. Müəllimlərimizin peşəkarlığı və ortaya qoyduğu nəticə şagirdlərimizə özünü göstərir. Şagirdlərimizin nəticəsi son 3 il ərzində kifayət qədər 600 keçən şagirdlərimiz 659, 642, 616 bal və başqaları mövcuddur. Bundan başqa bizim Polis Akademiyasına, Ali Dövlət Məktəbinə və sair məktəblərə kifayət qədər şagirdlərimiz daxil olubdur. Təbii ki, bu nəticənin əsas səbəblərindən biri bizim silsiləli şəkildə sistemdə keçirilən dərslərimizlə və paralel keçirilən imtahanlarımızdır. Tədbirin keçirilməsində əsas məqsəd odur ki, şagirdləri daha çox həvəsləndirmək və təhsilə daha çox maraq oyatmaqdır. Onlar hər ay özlərini bu imtahanlarda yoxlayaraq daha çox öz güclərini ortaya çıxarırlar və gələcək perspektivlərini qiymətləndirirlər. İsmailova Lamiyə, Mustafazadə Rizvan və Mustafazadə İnci'nin valideyni. Biz də bir çox valideynlər kimi kursu seçmişik, uşaqlarımızın əlavə məşğələlərdə təhsil alması üçün. Kursu seçməkdə məqsədimiz odur ki, kursda təhsil alarkən şagirdlərin həm vaxt etkisi olmur, həm də ki, təhlükəsizlik baxımından daha əlverişlidir. Biz ona görə tələbə hazırlıq kursunu seçmişik ki, tələbə hazırlıq kursu fəaliyyətə başladığı dövrdən yüksək nəticələr əldə etmişdir. Burada həm peşəkar müəllimlər gənc olmalarına baxmayaraq şagirdlərə yüksək səviyyədə təhsil verirlər. Həmçinin şagirdlərin inkişafı üçün, irəliləyişini izləmək üçün müxtəlif vaxtlarda sınaqlar keçirir mütəmadi olaraq. Biz də şagirdlərimizin deməli, sınaq nəticələrinə əsasən onların hansı uğurlar əldə etdiyində tanış oluruq və yaxud da əgər hansısa fəndə demək olar ki, çətinlikləri varsa, onunla bağlı addımlar atırıq. Kursun fəaliyyətindən çox razıyıq. Yəni, şagirdlərimiz burada təhsil aldığı müddətdə demək olar ki, inkişafları var. Şəxsən mən bir valideyn olaraq razıyam. Düşünürəm ki, tələbə hazırlıq kursunun fəaliyyəti təhsilimizin inkişafında atılan doğru addımlardan biridir. Vüsar Rafiqoğlu, Mirələ Məhmədov, Vəfa Hüseynova, Aran TV, Bərdə.